Cənubi Qafqaz regionunda Rusiyaya ən sadiq olan dövlət şübhəsiz ki, Ermənistandır. Bu sadiqliyin arxasında həqiqi istəyin olub-olmaması hər zaman müzakirə mövzusudur. Bəzi tədqiqatçılara görə bu sadiqliyin arxasında Ermənistanın iqtisadi zəifliyi, bəzilərinə görə isə hərbi zəifliyi dayanır. İstər iqtisadi olsun, istərsə də hərbi. Bilinməlidir ki, Ermənistan Sovet İttifaqı süqut etdiyi tarixdən sonra da Azərbaycan və Gürcüstanın əksinə Rusiyadan həqiqi mənada asılı olaraq qalmaqdadır. Bəs bu qədər sadiqliyinin olmasına baxmayaraq, nə üçün Rusiya Ermənistan-Azərbaycan münaqişəsində Ermənistanı dəstəkləmədi? Bu sənədli filmdə bu suala cavab tapmağa çalışacağıq. Soyuq müharibə dövrü və sonrasında imperialist qüvvələr Rusiyanın Şərqi Avropada, Mərkəzi Asiyada və Cənubi Qafqazda təsirini azaltmaq üçün bir çox müdaxilələr edirlər. Rusiyaya qarşı açılan bu qədər cəbhə hər nə qədər Rusiyanın iqtisadi və siyasi potensialına zərər vursa da, Rusiyanın qeyd edilən regionlarda təsis etdiyi müdafiə sistemini zəiflədə bilmir. Bu fikri təsdiq etmək üçün gəlin tarixə nəzər salaq. 2004-cü il Qızılgül inqilabı ilə Avropa dəstəyini qazanan Mikhail Saakashvili Gürcüstanın baş naziri seçildi. Seçildiyi ilk günlərdən ölkəsini Avropaya inteqrasiya edəcəyini elan etdi. Fəqət daxili və xarici siyasətində və xüsusilə Abxaz və Osetlərə muxtariyyət verilməməlidir qərarını açıqlaması və onlara qarşı hərbi əməliyyatları başlatması ilə Rusiyanın müdaxiləsi ilə üzləşdi. 2008-ci ildə Rusiya Abxaz və Osetlərin hüquqlarını qorumaq üçün Gürcüstana hərbi müdaxilə etdi və nəticədə Mikhail Saakashvili hökuməti süqut etdi. Bununla da Gürcüstandan Rusiyaya açılan cəbhə yox edildi. 2014-cü ildə Ukraynada hökumətə qarşı güclənən etirazlar ölkə daxilinə sürətlə yayıldı. Bu etirazların imperial qüvvələr tərəfindən təşkil edildiyi bilinirdi. Hədəf Rusiyaya qarşı yeni bir cəbhə açmaq idi. Bu çərçivədə şiddətlənən etirazların qarşısını ala bilməyən prezident Yanukoviç Rusiyaya qaçdı. Avropa qüvvələrinin dəstəyi ilə seçilən Poroshenko ilk açıqlamasından etibarən anti-Rusiya siyasətini gücləndirdi. Buna cavab olaraqsa Rusiya öz təsirini müdafiə etmək üçün Ukraynanı iki istiqamətdən çevrələdi. Bunlardan ilki Krımın ilhaqı ilə, digəri Donbas və Luqansk şəhərlərinin Ukrayna nəzarətindən ayrılması ilə nəticələndi. 2016-cı ildə Azərbaycan ilə müharibədə ciddi reytinq itirən Sarkisyan hökumətinə və Rusiyaya qarşı George Soros dəstəyi ilə ölkə daxilində başlayan etirazların daha da intensivləşməsi Rusiyanın Cənubi Qafqazdakı siyasətinə ciddi təhdid ola bilərdi. Məhz bu təhdidi ortadan qaldırmaq üçün Rusiya hər nə qədər Ermənistan üstündə təsirini artırsa da, Avropanın dəstəklədiyi Nikol Paşinyan Ermənistanda hakimiyyətə gəldi. İlk günlərdən Avropa siyasətini dəstəkləyərək Rusiya təsirindən qurtulmağı hədəfləyən Paşinyan, Rusiyanın regiondakı təsirini tam anlaya bilməmişdi. Rusiya regionda mövcud gücünü qorumaq və onsuz da idarə edilməsi çətin Ermənistanı tarazlamaq üçün fürsət gözləyirdi ki, 2020-ci il 27 sentyabr tarixində Ermənistanın plansız şəkildə Azərbaycana qarşı silahlı təcavüz etməsindən istifadə edərək regiondakı təsirini qoruma planları 27 sentyabr Azərbaycan prezidenti İlham Əliyevin Dağlıq Qarabağda hərbi əməliyyatları elan etməsi ilə başladı. Bu çərçivədə Rusiya həm erməni separatçılardan torpaqlarını azad etmək istəyən Azərbaycana susaraq dəstək verərkən, həm də Ermənistana qarşı Ermənistanın Gümrü şəhərində yerləşən hərbi bazasına ciddi hərbi texnikaları cəlb etdi. Beləliklə Azərbaycanın Ermənistan silahlı qüvvələrinə ciddi zərər vurmasına imkan yaradan Rusiya Ermənistan hakimiyyətini özündən asılı hala salmağı bacardı. 10 noyabr tarixində Rusiya, Azərbaycan və Ermənistan tərəfləri arasında imzalanan sülh razılaşması məhz Ermənistanın cəzalandırılması, Azərbaycanın mükafatlandırılmasına və regiona imperialların təsirini əngəlləmək idi. Nəticədə hər zaman öz təsir çevrəsini müdafiə etməyə bacaran Rusiya bu dəfə də bunu bacara bilmişdi.